Cəbrayıl şəhərində əmək yarmarkası təşkil edilib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 5 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 125 vakansiya təqdim olunub. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. İştirakçılara işğaldan azad olunmuş ərazilərdə icra olunan aktiv məşğulluq proqramları barədə də məlumatlar verilib. Həmçinin özünü məşğulluq proqramına, peşə hazırlığına cəlb edilmək istəyənlərin qeydiyyatı aparılıb.